valideyn-dost münasibəti saxlayaraq uşağı dinləməsi və ona düzgün yönləndirilməsi Dost münasibəti məsələsində Nağılış xanım sizinlə bir qədər toxunmaq istəyirəm. Çünki əvvəllər deyilirdi ki, uşaqlarla dost olmaq lazımdır. Söhbət valideynlərdən gedir. Sonra bu məsələ bir qədər təksib olundu sanki. Bu düzgün metod deyil. Yəni valideyn, övlad, dost, yəni bu söz tam da uyğun deyil. Əslində dost deyərkən biz onu nəyi nəzərdə tuturdu? Ekspertimiz. Yəni onunla zaman keçirmək və onu dinləmək və eşitmək. Bəzən valideynlər bunu yanlış anlayır və valideynlik rolundan çıxaraq ancaq uşağın yaşı da olur. Uşağa dost kimi davranır, öz ailəvi problemlərini uşağa yükləyir. Atasından şikayətlənəndə uşaqla danışmağa başlayır. Sanki qarşısında özü yaşlarda bir insanla söhbət edirmiş kimi. Dost o budur. Dost nədir? Sənin eyni düşüncələrdə, dərdini, sərdini bölüşdüyün, yaxşı və pis gününü bölüşdüyün insan. Sən olduğun kimi qəbul edən bir insan. Və bu bəzən valideynlər bu distansiyanı pozur və uşağı öz yaşda kimi görür. Ailəvi problemlərdən, maddi problemlərdən, ər-arvad problemi, gəlin qaynana problemi uşağı yaşından tez böyüdür, yüklüyür. Uşağın oxumağa vaxtı olmalıdır. Oturub ananın dərdlərinə, ailəvi problemlərə yox. Biz maksimum dərəcədə uşaqlarla özdə laf tutmaq. Bəli. Və bu uşaq bu hadisələrin ortasında qaldıqca yüklənməyə başlayır, tərəf seçməyə başlayır, nəyi necə edəcəyini bilmir və davranış pozğunluğuna gətirib çıxardır. Onu deyərkən bunu nəzərdə tuturuq. Yəni dost deyərkən uşaqla onu dinləyin, ona istiqamətləndirin, amma öz dərdlərinizi də ona yükləməyin, öz yaşadığınız kimi də görməyin və onu uşaqların həqiqətən də keyfiyyətli zaman, cəmiyyət önəmlidir. Az öncə dedinizə işləyən ana çoxdur. Bugün təbii karyer, mən özüm də bir işləyən anayam, siz də. Burada vacibdir gələndə, inanın çox yorğun olsam belə ən azı yarım saat ayrı-ayrılıqda uşaqlarla məcbur özümü söhbət eləyirəm. Niyə görə? Çünki o bilmir mən işdə nə qədər əziyyət çəkdiyim, necə oldu, gəlmişəm 7-8, yeməkdən belə öncə onlarla artıq onlar özləri öyrəşiblər, gəlirlər və gözləyirlər ki, növbəli olaraq danışacaq, söhbətləşəcək. Artıq onlar adət halına alıblar. Yəni hər zaman da özüm də buna daxil olmaqla bu uşaqlar dünyaya gələrkən səndən bir istəkdə bulunmayıblar, istəməyiblər. Bunu sən istəmirsən, seçmisənsə, bu yükün altına girmisənsə, bunu axıra qədər davam etdirməlisən. Narınız, daim özümə bir komanda verirəm və övladlarımla söhbət edirəm. Şərt deyil ki, o qədər analar var evdə də bütün günü evdədir, amma ev işlərindən uşaqla söhbət eləməyə vaxtı yoxdur. Uşağa diqqət eləməyə vaxtı yoxdur. Yəni işləmək və ya işləməmək önəmli deyil. Cəmiyyət önəmli deyil, keyfiyyətli zaman keçirmək önəmlidir. Siz elə bir yarım saat söhbət eləyə bilərsiniz, telefondan uzaq, gözünə baxaraq, yaxşı, qəşəng bir, necə deyərlər, keyifli bir çay ətrafında. Bu, inanın, bütün günü boş-boş evdə olmanızdan daha yaxşı.